Rusiya tərəfi Azərbaycanın orada nəzarət buraxılış məntəqəsi qoymasına qarşı çıxıb. Onlar da texnikanı yığıblar yolun üzərinə. Beləliklə, əslində Azərbaycan tərəfi yox, Rusiya sülh məramları demək olar ki, orada bütün gediş-gəlişi dayandırıb. Döyüşçülərin hətta Ermənistana gəlməməsidir və onların qarşısının alınmasıdır. Nə mənada? Çünki Paşinyanın hakimiyyətinə qarşı, Paşinyan öz hakimiyyətinə qarşı bunlardan bir təhdid və təhlükə görür. Hər iki tərəf qarşı çıxırdı. Xüsusilə Azərbaycan tərəfi qarşı çıxırdı. Azərbaycan tərəfi hətta bəyanat verirdi ki, bizim kifayət qədər şəxsiyyətimiz var ki, biz öz sərhədimizdə duraq, öz sərhədimizi qoruyaq. Salam, hörmətli izləyicilər. Bu dəfəki mövzumuz Azərbaycan və Ermənistan dövlət sərhədində, yəni buna həm də şərti sərhəd deyə bilərik. Burada sərhəd buraxılış məntəqələrinin qurulması ilə bağlı olacaq. Bildiyiniz kimi, xatirinizdədirsə, Azərbaycan son əməliyyat keçirəndən sonra, yəni o tək kəndi istiqamətində əməliyyat keçirəndən sonra və dəfələrlə həm yazı olaraq, həm də videolar vasitəsilə bildirdim ki, yəni bu məsələ əslinə qalsa, Müdafiə Nazirinin yazdığı informasiya kimi yüksəkliklər və yaxud da ki, hansısa yollara nəzarət məsələsi deyil. Bu məsələ əslində Azərbaycan sərhəddinin, yəni Ermənistanla Azərbaycan arasında olan o boş qalmış sərhəddin açılması ilə bağlıdır. Və bu hətta o əməliyyatdan sonraki çıxışlarda da, yazılarda da açıq şəkildə bildirdim ki, Azərbaycanın Ermənistan arasında ilk keçid məntəqəsinin, sərhəd keçid məntəqəsinin harada qurulacağı məlum oldu. Yəni, faktik olaraq və reallaşdı bu. Amma buna qədər də bəzi proseslər baş verməli idi və bu proseslər də davamlı olaraq həyata keçirilir. Məsəl üçün, videolar yayılmağa başladı həmin ərazidən. Görüntülər yayındı, Azərbaycanın texnikaları var, qarşısında Rusiya texnikaları var və informasiya bu yöndə oldu ki, artıq ki, informasiya əldə elədik ki, Rusiya tərəfi Azərbaycanın orada nəzarət buraxılış məntəqəsi qoymasına qarşı çıxıb və hətta 2 gün ərzində prosesi ləngidməyə çalışıblar və çox ciddi dirəniş göstəriblər. Təbii ki, Azərbaycan tərəfi də dirəniş göstərib və yəni məsələ son dərəcə gərgin bir şəraitdə, gərgin bir vəziyyətdə həyata keçirilib və təbii ki, Azərbaycan bu blok postu qoyandan sonra, yəni sərhəd buraxılış məntəqəsini qoyandan sonra Rusiya tərəfi, yəni onlar da texnikanı yığıblar yolun üzərinə. Beləliklə, əslində Azərbaycan tərəfi yox, Rusiya sülh məramları demək olar ki, orada bütün gediş-gəlişi dayandırıb. Yəni, faktik olaraq dayandırıb. Yəni, bəzən biz deyirik, bəzi məsələlər olur ki, biz deyirik ki, məsələn, Rusiya tərəfi ilə razılaşdırılır və yaxud da ki, Rusiya tərəfindən icazə alınır. Rusiya tərəfi buna hansısa bir formada güzəşt eləyir. Amma məsələ bundadır ki, bu məsələdə Rusiya tərəfi qətiyyən nə güzəşt eləyirdi, nə də ki, bu məsələnin bu şəkildə həll olmasına qarşı çıxır. Ermənistan tərəfi üçün çox rahatdır. Ermənistan tərəfi də istəyirdi ki, blok postlar qoyulsun və bu məsələ yekunlaşsın. Amma Ermənistan tərəfinin bunu qoymaqda əsas məqsədlərindən biri nədir? Qarabağdan gələcək separatçıların, yəni döyüşçülərin hətta Ermənistana gəlməməsidir və onların qarşısının alınmasıdır. Nə mənada? Çünki Paşinyanın hakimiyyətinə qarşı, Paşinyan öz hakimiyyətinə qarşı bunlardan bir təhdid və təhlükə görür. Və ona görə də Paşinyana maraqlı deyil ki, Qarabağdan kimlərsə Ermənistana gəlsin. Yəni, və əsas məsələlərdən biri odur ki, Ermənistan tərəfi də bilirdi ki, bu məsələdə blok postların qoyulma məsələsi gündəmə gələcəksə, Rusiya ilə Azərbaycanın arasında, yəni sülh məramlarının Azərbaycan ordusu arasında bir gərginlik yaranacaq və bu da baş verdi və burada əsas məsələ nədir? Ermənistan tərəfi istəyir ki, elə bir vəziyyət yaransın ki, elə bir gərginlik elə bir həddə gəlib çatsın ki, burada Ermənistan tərəfi Avropa İttifaqının hansı bir missiyasını qəbul edəmək istəyir. Rusiya da gərginliyə maraqlıdır. Yəni, məlum bir Lavrov planı var idi və o planı həyata keçirməyə çalışır. Məqsəd nədir? Xatirinizdədirsə, sülh məramlılar Qarabağa yerləşdikdən sonra iki dövlətin sərhəd istiqamətində müəyyən əməliyyatlar həyata keçirməyə başlanıldı. Misal üçün, Qaragöl istiqaməti
Azərbaycan ordusu demək olar ki, görəcəl istiqamətini tamamilə öz nəzarətinə götürdü. Yəni, lap belə gerçəksi olsaq, ərazilərini işğaldan azad elədi. Təkcə bu istiqamət yox, bir çox istiqamətlərdə, yəni dövlət sərhədi istiqamətində Azərbaycan ordusu irəliyirdi və orada gərginliklər baş verirdi. Standart olaraq bunların daha çox əlbəyaxa döyüşlərlə bu həyata keçirilirdi bu əməliyyatlar. Və o dövrdə də Rusiya dövləti dəfələrlə bəyanat verdi ki, onlar sərhəddə də oturmaq istəyirlər, sərhəddə də nəzarət eləmək istəyirlər. Amma buna hər iki tərəf qarşı çıxırdı. Xüsusilə Azərbaycan tərəfi qarşı çıxırdı. Azərbaycan tərəfi hətta bəyanat verirdi ki, bizim kifayət qədər şəxsiyyətimiz var ki, biz öz sərhədimizdə duraq, öz sərhədimizi qoruyaq. Yəni, Ermənistan tərəfdən kim istəyirsə, geçsin Ermənistan sərhədini qorusun. Yer gəlmişən Ermənistan həmişə, yəni, belə bir olub, Ermənistanın ümumiyyətlə, məsələn, Türkiyə ilə sərhədini Ruslar qoruyur və yaxud da ki, hətta Ermənistanla Azərbaycan arasındakı sərhədin bəzi hissələrinə də Rusların olduğu, yəni, faktdır. Sentyabr sərhəd toqquşması zamanı da Rusiya sərhədçilərinin orada olması aşkarlanmışdı. Təbii ki, bunu mətbuata yayılmayıb, amma ən azından indi demək mümkündür. Yəni, Rusiya artıq orada gərginliyin olmasını həm də ona görə istəyir ki, iki ölkənin dövlət sərhədində bir nəzarət olsun. Yəni, Rusiya ərazidən heç bir formada çıxmaq istəmir və bu məsələni gərginləşdirməkdə daha da maraqlıdır. Ruslar Qarabağda, yəni bu hadisədən sonra təsəvvür eləyin, artıq bu postlar qoyulub, gömrük və sərhəd postları qoyulub. Təsəvvür eləyin, yəni Rusiya sülh məramlılarının fəaliyyəti harada baş verəcək? Yalnız Qarabağın daxilində bu da daha çox təhlükəsizlik və komendant rejiminə bənzəyəcək bir fəaliyyət olacaq. Yəni ona görə də Ruslar da artıq anlayırlar ki, vəziyyət getdikcə tamamilə dəyişir və vəziyyət heç də onların xeyrinə dəyişmir. Ona görə də prosesi elə bir formada qurmağa çalışırlar ki, onlar ərazidən çıxmasınlar, ərazidə qalsınlar və öz o fəaliyyətlərini, missiyasının adı sülh məramı olsa da, yəni ordu olaraq Qarabağda mövcud olsunlar. Hətta Lavrovun əsas planlarını yenə təkrar edirəm ki, hətta hər iki dövlətin sərhədində belə onlar öz qoşunlarının olmasında maraqlıdır və bunu istəyirlər. Və düzünü bilmək istəyirsinizsə, bəli, sərhəddə bu məntəqənin qurulması uğurlu bir hadisədir, ilkdir, bütün ilklər çətin olduğu kimi bu da çətindir və gərginliklə baş verir. Yəni, burası belə başqa məsələdir. Amma bu həm də Rusiyanın əlini qolunu açmağa imkan verir və bu deməkdir ki, Rusiya 2025-ci ildən sonra da ərazidə qalması üçün əlindən gələni eləyəcək, əlindən gələni artıqlaması ilə eləyəcək ki, ərazidə qalsın və mən hesab edirəm ki, bu məsələ bir az Azərbaycan və Ermənistanın maraqlarına uyğun olmayacaq formada davam eləyəcək. Ümumiyyətlə, bu məsələdə Azərbaycan tərəfi son dərəcə diqqətli olmalıdır, çünki hər an hər vaxt təxribat və provokasiyalar baş verə bilər. Yeri gəlmişkən Rusiya Müdafiə Naziri də rəsmi olaraq bəyanat verdi ki, razılaşdırılmayıb, yəni sərhəd keçid məntəqəsinin quraşdırılması razılaşdırılmayıb və hətta hələ həmən günü bəyanat verdilər ki, Qarabağda atəşkəs pozulub, hansısa bir düz xəsarət alan olmayıb heç bir tərəfdən, amma ən azından atəşkəs pozulub, güya bunu araşdırırlar. Və hesab eləyirəm ki, Rusiyanın maraqları əgər dövlət sərhədində təmin olmadıqca, Qarabağ istiqamətində gərginlik artacaq. Bu gərginliyin artması iki işə səbəb ola bilər. Biri, yəni lokal döyüşlər, ikincisi isə Azərbaycanın yəni cana yığılıb geniş miqyaslı tam olaraq demək olmaz, yəni bütövlükdə Qarabağı tamamilə işğaldan azad eləmək. Hətta yəni Xankəndini saxlayıb digər istiqamətlərin hamısını işğaldan azad etmək kimi bir plan içində ola bilər Azərbaycan rəsmi Bakı və bunu həyata keçirə bilər. Ümumiyyətlə, açıq şəkildə demək lazımdır ki, Qarabağ istiqamətində əməliyyatların olma ehtimalı
indiki mərhələdə daha da yüksəlib və mən hesab edirəm ki, əgər bu gərginlik davam edəcəksə, çox keçməz maksimum mayın 15-inə qədər hansısa bir hadisələrin baş verdiyini görəcəyik. İzlədiyiniz üçün təşəkkür edirəm.